Mərimə müəllimə bu, mən bu gün ədəbiyyatdan verdiyiniz nağılın ardını yazmışam və ə, oxumağa başlayıram. Sürgün müddətimin bitməsindən 1 həftə keçmişdi. Artıq nənəm sağalmışdı, amma biz hələ də kəttəydik. Bu gün kəttədəki son günümüz idi. Ağşam şəhərə gedəcəkdi. Səhər yuxudan ayılan kimi uşaqların oynadığı meydançaya qaçdım. Uşaqlar məni görəndə çox sevindilər. Onlarla son futbol oyunumu oynadım. Amma bu dəfə bütün qaydaları əməl etdim və ilk dəfə oyunu bizim komanda uddu. Əslində mən buna hiss etməli idim, amma qaçıb qarşı komandanı təbrik etdim. Sonra evə gedib e, nənəm və babamla sağollaşdım və həmin gün Nənəmə bir söz verdi. Bundan sonra həmişə yaxşılıq edib, dəstəklərimdə də fəal olacağımı dilə gətirdim. Bunu eşidən nənəm mənim alnımdan öptü və qulağıma nəyisə pıçıldadı. "Kəmal oğlum, sənin dəstəklərində yaxşı olacağına inanıram." Mən də nənəmin qulağına dedim. "Nənə, mənim böyənə hansı peşəni seçməyim istəyirsən?" Nənəmsə dedi: Ə e, mənə deyirsənsə e, bu sənin seçimindir. Amma mən e, sənin e, həkim olmağını istəyirəm. Mənə kömək etdiyin kimi hami kömək etməni istəyirəm. Mən e, mən bu gün nənəmin daha bir söz verdim. E, həkim olacaqdım. E, aradan 15 il keçmişdi. Rəhmətli nənəmin istəyi ilə həkim oldum. İndi isə başçı rəham. Əlimdən gəldikcə bütün insanlara kömək etməyə çalışıram.